Bərdə rayonunda 35 yaşlı oğlan güllələnib. Bərdə sakini odlu silahdan atəş nəticəsində ağır xəsarət alıb. Hadisə rayonun Səməd Vurğun küçəsində baş verib. Belə ki, rayon sakini 1985-ci il təvəllüdlü Əliyev Rüfət Ələmsax oğlu ağır güllə yarası ilə Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hadisənin hansı zəmində baş verdiyi hələ ki məlum deyil. Faktla bağlı araşdırma aparılır. Əliyev Hafiz Əhmədoğlu. Bugün saat akşam təxminən 23:30 radələrində Bərdə rayon Səməd Vurğun küçəsində yaşayan Əliyev Ülfət Ələmşəh oğlu 1985-ci il təvəllüd ağır vəziyyətdə xərəkdə Bərdə Mərkəz rayon xəstəxanasının travmatologiya şöbəsinə gətirilmişdir. Xəstə daxil olarkən şok vəziyyətində idi. Sağ budun aşağı işləbinin iç səhətində odlu silah yarası qeyd olunurdu. Xəstənin ümumi vəziyyəti ağır olduğunu nəzərə alaraq təcili olaraq sağ dirsək venası katetrizasiya olunaraq infüzyon terapiyaya başlandı və sarğı olunaraq, hemostatik sarğı qoyularaq xəstə təcili olaraq reanimasiya şöbəsinə köçürüldü. Xəstənin ümumi vəziyyəti orta ağır kimi qiymətləndirilir.